Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyev, video konfrans formatında Vətəndaş Həmərəyliyi Partiyasının sədri Millət Vəkili Sabir Rüstəmxanlı, Musavat Partiyasının sədri Arif Hacılı, Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn, Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri Hacibaba Əzimov, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev, Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbər, Yeni Zaman Partiyasının sədri Musa Ağayev, Azərbaycan Komunist Partiyasının sədri Hacı Haciyev, Birlik partiyasının sədri Khudadat Khudiyev, Azərbaycan Milli Demokratik Partiyasının sədri Tufan Kərimov, Qorqud partiyasının sədri Firudin Kərimov və Milli Demokrat İdrak Partiyasının sədri Osman Əfəndiyevlə görüşüb. Vətən müharibəsində əldə olunan qələbənin ölkənin gələcək inkişafında rolu, Zəfər paradının gənclərin vətənpərvərlik rolunda formalaşmasında əhəmiyyəti, Xalq Dövlət Ordu Birliyi, qazi və şəhid ailələrinin problemləri ilə məşğul olacaq yeni yaradılan Yaşat fondunun gələcək fəaliyyəti İşğaldan azad olunmuş ərazilərdə aparılacaq böyük quruculuğu işləri imzalanmış üçtərəfli bəyanatın müvafiq müddəalarının icrası kontekstində Azərbaycan-Ermənistan münasibətləri, ölkəmizin beynəlxalq müstəvidə artan rolu, Türkiyənin dəstəyi və qardaş ölkə ilə əməkdaşlıq perspektivləri müzakirə olunub. Həmçinin siyasi partiyaların fəaliyyəti və onların canlanması istiqamətində birgə görülə biləcək layihələr, parlament seçkiləri, korrupsiyaya qarşı mübarizə, hərbi əsirlərin dəyişdirilməsi, sülhməramlıların fəaliyyəti, iyun hadisə ləri zamanı həbs olunmuş şəxslərin ev dustaqlığına buraxılması, siyasi partiyalar haqqında yeni qanun layihəsi, partiyaların qərargahlarla təminatı, yeni yaradılan siyasi partiyaların qeydiyyatı, partiyaların qurultayının keçirilməsi, həbelə COVID-19 pandemiyası ilə ümummilli mübarizə kimi aktual mövzular da müzakirə olunub. 44 gün davam edən müharibə zamanı bütün dünyanın Azərbaycanda yaşanan ümummilli və siyasi həmrəyliyə şahidlik etdiyi bildirilib. Qeyd olunub ki, prezident İlham Əliyevə olan dəstək və inam bu birliyin və reallığın zəmanətidir Ölkədə yaşanan həmrəylik siyasi dialoq üçün münbit şərait yaradır. Fikirlərini səsləndirən administrasiya rəsmisi iqtidarın siyasi partiyalarla mövcud əməkdaşlığının daha da şaxələnməsində maraqlı olduğunu vurğulayır. Prezident administrasiyasının şöbə müdiri Ədalət Vəliyev Vətən müharibəsində ölkəmizin açıq hərbi üstünlüyü, Azərbaycan və Türkiyə arasında qardaşlıq münasibətlərinin dərinləşməsi, adətən münaqişə ilə bağlı fəaliyyətinə dair cəmiyyətimizdə formalaşmış neqativ ictimai münasibət, ölkənin artan beynəlxalq hərbi və siyasi nüfuzu, iqtisadi pote sialımız və bir sıra digər amillər ölkəmizə qarşı yeni informasiya təxribatlarına səbəb ola biləcəyini qeyd edib. Administrasiya rəsmisi ölkədə fəaliyyət göstərən bütün siyasi partiyaların mövcud istiqamətdə güclərinin səfərbar olmasının vacibliyini xüsusi qeyd edib. Bildirilib ki, iqtidar-müxalifət dialoqu digər məsələlərlə yanaşı, ilk növbədə dövlətin inkişafına xidmət etməlidir. Açıq dialoqa və müzakirələrin davamlı şəkildə aparılmasından maraqlı olduğunu deyən administrasiya rəsmisi siyasi partiyaların ölkənin gələcək inkişafı ilə bağlı bütün sahələrdə rəhətə edən fikirlərini dinləməyə, həmçinin onların reallaşdırılması üçün dəstək göstərməyə hazır olduğunu qeyd edib. Odur ki, ölkənin siyasi sisteminin əsas təsisatlarından olan siyasi partiyalar da öz növbəsində həmin münasibətlərin dərinləşməsində maraqlı olmalıdır. Görüş çərçivəsində siyasi və milli həmrəylik naminə partiyalar arasında əməkdaşlıq əlaqələrinin dərinləşməsinin zəruriliyi də vurğulanıb. Ölkəmizdə siyasi mədəniyyətin inkişafı məsələsinə də toxunulub. Birgə maarifləndirmə işlərinin aparılması iqtidar-müxalifət əməkdaşlığının əsas proyektiv istiqamətlərin vacibliyindən danışılıb. Müzakirə edilən mövzulardan biri də işğaldan azad olunmuş ərazilərdə birgə yaşayış mühitinin yaradılması olub. Siyasi partiya rəhbərləri iqtidarın dialoq istiqamətində atdığı addımlarını Zəfər günü, anım günü həmçinin Vətən müharibəsində qələbə ilə bağlı müvafiq orden və medalların təsis olunmasını, Vətən müharibəsində iştirak nəticəsində qəzi olmuş şəxslərə və şəhid olmuş şəxslərin ailələrinə dəstək naminə Yaşat fondunun yaradılmasını yüksək qiymətləndirib, hətta belə ölkədə aparılan sistemi islahatlarının vacibliyini vurğulayaraq, dövlətin inkişafı və milli həmrəyliyin qorunması naminə bütün təşəbbüslərdə yaxından iştirak etməyə hazır olduqlarını bildiriblər.